Herkese salam dostlar, mən Monster B. Bugün sizlərlə birlikdə Hid Online 8-ci bölümünü sizlərin qarşısına sunmaqdayıq. Yanımda Avatar 115 Tıfılın Süper və Nihat Bey var. Nə deməksiniz yeni videomuzda? Allah sana təəssüfüm, yaxşılarsınız. Bu videomuza abunə olub like atmağı unutmayın. Aha, Lıfın Süper sən nə demək istəyirsən? Yəqin bugün TikTok səhifəmiz açılıb, TikTok. Dostlar, Avatar 115 sən nə demək istəyirsən? Heç nə, Türkiyədə olanlara görə həqiqətən hamımız çox üzgünük. Bizim ekip Dostlar, həqiqətən bilirsiniz ki, Türkiyədə yəni çox pis bir olay yaşandı. Bu olayda isə nətər deyim, bundan 1-2 gün bundan əvvəl çox pis bir faciə yaşandı. Bu faciədə isə Kahramanmaraşda və Şanlıurfada yaşanan olayları yəqin ki siz bilərsiniz. Biz də bu xəbəri aldıqda həqiqətən bir Azərbaycanlı, bir ekip olaraq, bir oyun kanalı olaraq həqiqətən biz çox üzüldük. Yəni həddindən artıq çox belə içimizə bir qarartı girdi. Yəni çox pis olduq, Nihat Bey, düz deyir. Çox pis olduq və əlbəttə ki biz də bunun qarşısını almaq üçün hər iki səhifəmizdə, yəni TikTok və YouTube səhifəmizdə bunun qarşısını alaraq yazılar paylaşdıq və belə bir şeyin qarşısını almağa çalışdıq. İnşallah biz səsimizi yüksək rütbəli olan insanlara duyura bilərik. Yəni bizi mütləq dinləsinlər və bizim bu yazılarımızı mütləq önəmə alsınlar. Səsimizi xahiş edirik, dinləyin. Dostlar, belə durumlarda kəsinliklə səsinizi çıxarmağı unutmayın. Belə olaylar olanda ki, inşallah da bugündən etibarən olmaz. Belə olaylar olanda kəsinliklə sakit qalmayın, susqun qalmayın. Elə olaylarda, yəni özünüzü onlarla təsvir edin. Hər an belə olaylarda onların yerinə siz belə ola bilərsiniz. Mən sadəcə olaraq Türkiyə dövlətimizin ola bildiğince yaxşı olmasını istəyirəm və hər kəsin orada masum olaraq bir anda onun katliam olmasını istəmirik. Bu Dragon Ball deyirsiniz, sizə xatırlatması gereken önemli bir sözlərdən biridir. Biz də bir Azərbaycanlı olaraq baş sözlərimizi, yəni belə demək istədik biz də. Yəni susqun qalmayın bir olaylarda. Dostlar, neyse, indi biz Hid Online serimizin davam eləyək. İndi isə yenidən Hid Online serisi 10-cu bölümə qədər davam eləyəcək dostlar. Sizə küçük bir xatırlatma eləmək istəyirəm ki, çox yaxın zamanda illər əvvəlki və aylar ki içəriklərimiz olan yeni serilərimiz hamısı bərabər olacaq. Hətta 3 dənə yeni içəriklə bərabər sizin qarşınızda olacaq. Kəsinliklə like atmayı və abunə olmağı unutmursunuz. Nə qədər abunə olsanız, nə qədər yorum, nə qədər ki belə istədiyimiz like hədəflərini atsanız, o qədər tez bir şəkildə sizin də istədiyiniz oyun xəyallarına tezliklə bu kanalda olacaq. Dostlar, mən bunu da sizdən xatırladım ki, Nihat Bey və Avatar 115 saklanan, biz ikimiz isə indi Lıfın Süperdən mən axtaran olacaq. Oyunumuza başladıq, görək haralardadır. Yenə deyirəm, gözümdən qaçan bir detay olsa mütləq və mütləq yorumlara yazmağı unutmayın. Kim yəni o damğayı yazsa, o yeri yazsa, o videonun altına kalp qoyacağıq, elə uşaqlar. Mütləq. Bu arada bu videoya en az 12 like gəlsə, yeni bölümü tezliklə sizlə yeni bölümü sizlərlə atacağıq. Bu arada yine biz məşhur hayvanlardan biri olduq. Siz nə demək istəyirsiniz? 12 like gələndə yeni videoyu ataq mı? Ataq, əgər 12 like hədəfimizə ulaşdırsa ataq. ən az 20 like, ən az 20 like. Dostlar, Belə bir şey. Avatar 20 şey. Yaxşından edə olmuyor. Dostlar, Nihat Bey Yusuf öldürdü. İndi isə yeniden Nihat Bey spamlandı. Görək oyunu. Aha. Hani bu? Allah, burada biri var. Rıydı. Dostlar, Nihat pis koyma. Pis koyma. Yüzü koyma. Burada. Dostlar. Dostlar zıplayır, ancaq zıplayır. Nihat Bey'in sevdiği dostlar cəhəti budur. Yavaş küşkürək. Allah. Hadi. O qəşəng. Bu dəfə canlanma olmasın lütfen. Yəni 2 dəfə öldürdük. Ama 2 dəfə. Neyse, tamam canım. Olsa oyun 2 hak verir bizə, 2-ci hak. Dostlar, mənim telefonum gəlir. Dostlar, belə boş fikirlərə önəm qatması sizin üçün önəmli deyil. Oha.
Önemli değil ama yine de neyse. Bu arada videomuzda olan konuklarımız Lafıl News Super ve Avatar 115'in kanallarını açıklamaya koyacağım. Kesinlikle açıklamadaki kanallara abone olmağı unutmayın. Nihat'ın da TikTok hesabını koyaq. Dostlar, bu arada sizə çox yaxşı bir xəbər vermək istəyirik. Dünən bizim ən yaxşı günümüzdən biri oldu. Niyə? Sizcə? Çünki TikTok səhifəmizi dünən rəsmi olaraq açdıq. Yəni başqa hesabları əgər arama yerində görsəniz dostlar, onların hamısı saxtadır. Yəni orada bizim adımız var, Dragon Brothers YouTube və ikinci olaraq da Dragon Brothers Official yazsanız bizim səhifəmizə indi bilmirəm, Allah, görə bilərsiniz yoxsa görənməzsiniz. Amma yaxşı axtarsanız görə bilərsiniz. Avatar ne yapıyorsun? Avatar ne alaka? Hayır. Gözüm. Tamam. Yusuf benim tam gözümün önünde. Tamam dostlar. Çok yaxşı bir şəkildə tutduq. Oyun icazə vermir. Dostlar, TikTok səhifəmizə gedib oradakı dəstək videosunu bəyənib takip etməyi də unutmursunuz. Orada da büdcəmiz böyüdükcə canlı yayınlar kesinlikle sizlerle beraber olacak. Takipçimiz. Yanlış dedim, çok pardon dostlar. Son zaman dünyada. Yani oradan takip etmeyi kesinlikle unutmayın. Dostlar, görmüş olduğunuz gibi o biri maç deyirəm, çok pardon. O biri maçı biz kazandıq. İndi isə hal-hazırda Lafıl News Super və mən saxlanıram. İndi isə bu iki oyuncumuz saxlanır. Avatar 105 və Nihat Bey. Görək bizi tapa biləcəkmi? Ay dostlar, indi biz səsi azaltmışıq videoya görə, amma əslində video çox səsli olmalı. Hayır. Qayıb məsələn. Ay görmə. Yürü git buradan. Bombardiro. Dostlar. Ha. Oha. Dostlar, Lafıl News Super'ini siz görmədiniz ama efsane bir gizlənibdi. Aha. Görmüş olduğunuz gibi meşhur sesler olarak da birbirlerini tapmağa çalışırlar. Gördüm yani, hayır. Kaçıyorum. Tapamazsam ben. Dostlar, hayır. Dostlar, kaçıyorum. Dostlar, mən şu an Kaçıyorum. Dostlar, gəlirlər onun üçün. İndi isə görək nə olacaq. Lan. Hayır. Dostlar, ekranda görmüş olduğunuz kimi Lafıl News Super kazandı. Bir tane like hakikaten de hak etti. Yani o kadar adamlar bir odada oldu. Yani hiçbir de onu görmediğine ne deyirsiniz? Bilmirəm, kayıtlarda gördünüz, onu görmədiniz. İnan heç bir fikrim yoktu. Ama biz mutlaka baxarıq. İndi isə saklananlarımız kimdir? Avatarla Nihat Bey. Evet. evet çıxdım. İndi isə belə bir məkanda, o məşhur məkanda biz bu ikiliyi, muhteşem ikiliyi tapmağa çalışacağız. Hayır. Tap. Allah. Yani belə bir yerə nə dediniz dostlar, gördünüz də, hemen öldü. Dostlar, mən şu anda öldüm. İndi isə Lafıl News Super avatarı kovalayır. Kovalamaca gedir buralarda dostlar. Hayır. Lafıl News Super yine meşhur hayvanlarımızdan biri oldu. Avatar da sadece olarak bir karton kutuyla yani gezir etrafta. Sizce ya, gördüm oralarda hareketlenme var. Çıxıram ortaya. Yusuf ağlayabilirsən qaqa. Ay, yıkma arkanda da. Yeni de öldüm ha. Oyda bir onu dostlar, bir onu öldü sandım var ya. Aha, indi bizi. Dostlar, indi bizi. Görək sizə bizi bula bilərlərmi dostlar? 2 turda hələ 2 duruq Lafıl News Super'dən mən. Bunlar da 2 turda. Yox. Amma onca deyim ki ipucu verim ki mən kofe şişesiyəm, kofe şişesi. Dostlar, ipucu verdim. Siz bildiniz də kofe şişesi. Kofe şişesi. Dostlar, görək bizi tapa biləcəklərmi? Kanalımıza en az 12 like gələrsə, 12 like içərisində 9-cu bölümü sizlərlə bərabər edəcək. 9-cu bölüm sizlərlə bərabər olacaq. Və əlbəttə ki, kanalımıza like atmağı da, abone olmağı və videolarımızın hamısını bu yay boyunca izləyib, hamısına like və yorum atmağı unutmursunuz. Bu yayda efsane videolar ve efsane yeni içerikler falan, her şey sizlerle beraber olacak dostlar. Biz her şeyi planlamışıq, değil mi? Evet dostum. Biz her şeyi neden planlamışıq? Evet, Avatar 1.5 ve Lafıl News Super sizdə vəziyyət nətərdə? Nə? Sizdə vəziyyət nətərdə? Ay qapı satsa sizi axtarıram, o da olmur. Hayır. Altar Dostlar, çok üzgünüm, biraz hastayım ama hiç olmaz, yəqin ki də.
Dostlar baxın burada saklanım görək bizi tapa biləcəklərmi? Dostlar yenə müzik çalar gibi yenə susmuruq və həmişə kimi davam eləyir. Allah dostlar. Vallahi yemin ediyorum az önce yemin ediyorum dostlar ölümle burun burunaydık da ölümle burun burunaydık. Dostlar yeni o bir turu biz son saniyede dostlar hardan baksan kayıt dışında 7 canım falan var idi. Ama vallahi Nihat Bey məni görənmədi, kör Nihat görənmədi bizi. Ona da heç nə olmaz yani canım sağ olsun. Bu oyun sadece eğlence içindir yani. İpucu vereyim mi? Kesinlikle buzdolabı diyor. Al. Dostlar buzdolabı var mı? Dostlar buzdolabı görebilirsiniz mi? Aha. Kesinlikle buzdolabı diyor. Hayır. Dostlar, Allah kim? Avatar. Avatar. Hayır. Oğlum nereye gitti? Dostlar, hayır. Dostlar. Hani bu? Hara yukarı çıktı. Ha tamam dostlar. Rıfınız beni Nihat Bey öldürdün de avatar kaldı. Spamlanamış da yok ay bir defa da spamlanamış. Hadi Yusuf hadi Rıfınız Bey hadi. Bir an önce bulalım oğlum bu nasıl bir maç? Ailemden tartışmıştım aranızda. Ben bu dakika geçe çiller almışım. Vallahi dostlar biraz körlük yaptık ama yine de neyse. Yusuf'u Ona kovalamak da istiyorum. olur. Yusuf ben de silahıma bakayım. Bakma. Tabii saklanan benim abi. Kim amına? Allah. Dostlar tapak. Helal lan. Oyuna fikir vermeyesiniz iyi siz için. Hayır. Tamamdır. Çok iyiydi dostlar hakikaten. Dostlar artık videomuzun sonuna geldik. Kanalımıza like atıp kanalımıza abone olmağı ve videomuza like atmağı unutmayın. Bu bizim için çok büyük bir destektir. Destekleriniz sayesinde yükselişe keçirik. Bu arada yani yakında da bu uyarıları mütləq eləməliyim. Yakında da yeni içeriklerimiz falan, yeni videolar ve eski videolarımızın hamısını tekrardan kanalımızda sizler göreceksiniz. Əlbəttə ki belə olaylarda bu Türkiye'de yaşanan olayları da unutmursunuz. Her yerde bacarabildiğiniz kadar her şeyi mütləq yayınlamaya çalışın. Sağ olun ve bay bay.